Samirə xanım, evliliklə bağlı xəbərləri efirdə çox qabartdınız. Sizinki hələ həcc deyil. Bu sual ilə aparıcı Tarix Əliyev hər şey daxildə qonağı Samirə Yusif qızına müraciət edib, Samirə cavabı ilə təəccübləndirib. Yox əşi, nə həcci, nə kəbliyi. Qardaş, kanalların birində serial çəkildi. Mən orada gəlin paltarında olmalı idim. Bu gəlin paltarında olan şəklimi hamı paylaşdı. Söhbət çıxartdılar ki, Samirə ərə gedib. Amma belə şey yoxdur. Mən ərə getmirəm. Boş söhbətdir. Bunu başqa yerdə açıqlamamışam. Qeyd edək ki, Samirə açıqlamalarında özündən 12 yaş kiçik şəxslə sevgili olduğunu bildirmişdi. İfası səhər-səhər verilişində demişdi ki, yenidən ailə qurmaq istəyir. Oğlumun da, qızımın da ayrı evi var. Niyə ailə qurmayım ki? Bu o demək deyil ki, qadının kişisi olmalıdır. Yox, xanımın yanında qulaq yoldaşı olmalıdır. İndi ərə gedənlər məndən artıqdır ki, cəmaət 60-65 yaşında ərə gedir. Mənim hələ 50 yaşım yoxdur. Niyə də ailə qurmayım? Xatırladaq ki, Samirə Yusif qızının ilk həyat yoldaşı vəfat edib. Onun bir qız və bir oğlu var. Övladları evlidir.